بسم الله الرحمن الرحيم والحمد لله رب العالمين وصلى الله على محمد وآل محمد الأئمة والمهديين وسلم تسليما كثيرا. İnşallah söhbətimizə Ali Muhammed Aleyhisselamın qaimi İmam Mehdi sahib əz-zəman əcəlallahu ta'ala fərəcəhüş-şərifin vəsisi Seyyid Əhməd Əl-Həsən Yəmani Aleyhisselamın Salih Qul ilə kitabındakı sözləri ilə başlamaq istərdim. Amma inşallah məsələ biraz da aydın olsun deyə bir haşiyə çıxmaq. Çünki Ali Muhammedin qaiminin nuruna bülənd olmaq üçün gərəkdir ki, o dünyəvi pərdəni aralayasan. Ta ki, zülmət gedə işıq görsənə. Rəsulullah sallallahu aleyhi və alihi və səlləm özündən sonra iki əmanət qoydu. Biri Qurandı, digəri Əhl-i Beyt əleyhissəlam. Quran Allahın kəlamıdır, bir kitabdır, elə bir kitabdır ki, aləmlərə axan ilahi feyizdir, ilahi çeşmədir, ilahi elmdir. Elə bir elm, elə bir söz ki, Allahu Təbarək və Teala buyurur, Bismillahirrahmanirrahim, əgər insanlar və cinlər bu Qurana bənzər bir şey gətirmək üçün bir yerə toplaşıb bir-birinə kömək etsələr, belə olduqda belə ona bənzərini gətirə bilməzlər. İsra surəsi 88-ci ayə. Quranın mənası aydın və mənası çətin anlaşılan sözləri vardır. Möhkəm və mütəşabih ayələr. Sual budur, bəs bunları bizə kim təlim verə bilər? Kim bilər bu, kim bunları bizə açıqlaya bilər? Danışan Quran olmasa, mürəkkəblə yazılmış kitabı necə başa düşə bilərik? Müəllim olmasa, necə əlaçı şagird ola bilərik? Bir halda ki, həyat imtihandır, tədris kitabımız Qurandır. Bu kitabı tədris edən, izah edən müəllim də olmalıdır. Yəni, natiq-i Qur'an olmalıdır. Bəs kimdir bu natiq-i Qur'anlar? Allah Təbarək və Teala öz kitabında bunu bizə işarət edir, bunu bizə göstərir. Bismillahirrahmanirrahim. Ey iman gətirənlər, Allaha, Peyğəmbərə və özünüzdən olan əmr sahiblərinə itaət edin. Əmr sahibləri kimdir? Əhl-i Beyt əleyhissalamdır. Nisa surası 59-a baxın, bir də onun Əhl-i Beyt əleyhissalamdan gələn təfsirlərinə baxın. Peyğəmbər əleyhissalamdan gələn təfsirlərinə. Əmr sahibləri Əhl-i Beyt əleyhissalamdır. Yəni, Allahın hüccətləridir. İmamlardan nəql edilir ki, Allah ona nazil etdiyi hər bir şeyi, istər ayələri, istər onun mənalarını öz Peyğəmbərinə təlim vermişdir. Peyğəmbərə onun mənasından xəbərdar etməzdən əvvəl heç bir şey nazil etməzdi. Peyğəmbər sallallahu aleyhi və əlihi və səlləmdən sonra onun canişinləri bütün bu elmləri bilənlərdir. Usul-i kafi 1-ci cild səhifə 213-ə baxın. Demək, natiq-i Qur'an Rəsulullah sallallahu aleyhi və əlihi və səlləm və onun əhl-i beytidir aleyhi sələti və səlam. Yəni, pak və mütəhhər olan imamlardır. Bu natiq-i Qur'anları bizə bildirən elə Allahın kitabıdır, Qur'andır.
Həmən o Qur'an ki, gizli mənalı sözləri çoxdur, mütəşabih ayələr Qur'anda mövcuddur, çoxdur. Eyni ilə Əhl-i Beyt əleyhissalamın sözlərində sirli və gizli mənaların olması kimi. Bəs kimdir bizə bu gizli mənaları açan? Kim aça bilər bu xəzinələrin qıfılını? Açar kimin əlindədir? Mənim, səni, yox. Açar o kəsin əlindədir ki, Allah onu bu iş üçün seçib. Ümməti hidayət üçün, insanları hidayət bayrağı altında birləşdirmək üçün, Ali Muhammed əleyhissalamın qaiminə vəsi olmaq üçün. Açaq ilahi kitabların hamısına diqqətlə baxaq. Açaq Əhl-i Beyt əleyhissalamın açıq aşkar zikr etdiyi sözlərə baxaq. Burada vaxtımız məhduddur, amma istəyənlər maraqlana bilər, axtara bilər. Batil haqqı üzərində budaqların çəksə də haqq gözlərdən itməz. Necə ki, günəş bulud arxasında olsa da işığı əksik olmaz. Onun bunun sözünə yox, ha, Allahın və onun höccətlərin buyurduqlarına, dediklərinə baxaq, diqqət eləyək. Əgər həqiqətən haqqa şahid olmaq, şeytanın boynumuza keçirdiyi nəfs zəncirindən qurtulmaq istəyiriksə, bunu mütləq eləməliyik. İnkar edən çox olar, təsdiqləyən az. Amma çoxluq haqq demək deyil, necə ki, azlıq batil sayılmadığı kimi. Quran da bunu təsdiqləyir. Neçə-neçə ayələr gəlib Allahın kitabında bu çoxluqlar haqqında. Çoxluq hər şeyi dərk etdiyini düşünər, hər şeyi bildiyini sanar. Çoxluq özlərindən büt düzəldər, o canlı bütdə çoxluğu məmnun etməyə çalışar, hətta batilin hesabına olsa belə. Niyə görə büt məsəlin çəkdik? Canlı büt məsəlin. Çünki Allahın höcəti olmadığı halda rəhbərlik iddiası edən şəxs bir canlı bütdür. Axır zamanda bu bütlərdən çox olur. Açın axır zaman haqqındakı hədislərə diqqətlə nəzər salın. Mütləqdir ki, canlı bütlər haqqındakı hədislərlə qarşı-qarşıya gələcəksiniz. Onlar dünyəvi məqam sahibi, onlar əli öpülən kəslərdir, onlar Ayətullah ləqəbi ilə çağırılan kəslərdir. Bir halda ki, bu ləqəbi daşımağı heç ləyaqətləri də yoxdur. Çünki bu ləqəb fəqət Ali Muhammed əleyhissalama məxsusdur. Hədislərdə də zikr edildiyi kimi. Bu özlərinə ləqəb götürənlər hörmət sahibləridir. İnsanlar onlara bir rəhbər kimi baxır. O saf insanların, o cahil insanların yanında hörmət sahibidir. İlahi məqamda, ilahi qatda onların hörməti, izzəti yoxdur. Onlar həmən kəslərdir ki, Ali Muhammed əleyhissalam onlara canlı bütlər deyib. Axır zamanın ən şərli məxluqları deyib. Onlar özlərinə alim deyir, amma elmdən binəsib olanlardılar. Bir örnək verim. İmam Hadi əleyhissalamdan nəql edilən məşhur bir ziyarətnamə var. Adı Camiyyətül Kəbirədir. Bu ziyarətnamə dediyimiz o sirlər xəzinəsinin sirlərindəndir. Heç kim onun mənasını tam şəkildə bilə bilməz. Heç aça da bilmədilər. Çünki onun mənasını açmaq üçün o işin əhli deyirlər. Allahın hüccətlərindən savay. Allah-u Teala bu işi sahibinə tapışırdı.
sirlər xəzinəsinin açarını əlində saxlayana tapşırdı. 25 açılmamış elmin sahibinin, Ali Muhammed əleyhissalamın qaiminin, Zəhra balası İmam Mehdi sahibəz-zaman əcəllallahu teala fərəcəhüş-şərifin vəsisinə tapşırdı. Elə bilməyin ki, o vəsi ancaq bu ziyarətnamədəki sözləri açıqlamaq üçün və bəzi başqa elmi məsələləri açıqlamaq üçün gəlib, ha? Xeyr. İnkarçılara və böhtancılara fikir verməyin. Özünüz araşdırın, haqqı özünüz tapın. Baxın, İmam Mehdi sahibəz-zamanın vəsisi Seyyid Əhməd Əl-Həsən Yəmani əleyhissalamın sözlərinə və Əhl-i Beyt əleyhissalamın Yəmani haqqındakı sözlərinə diqqətlə nəzər salın. Onun və elm və hikmət dolu xəzinəsinə, təşnə olan qəlbləri sirab edən kitablarına, xəstəliklərə əlac edən sözlərinə baxın. Siz elə sözünü etdiyim bu Camiyyətül Kəbirə ziyarətnaməsindəki bir hissənin Seyyid əleyhissalamdan olan izahını çatdıracağım və bu dəfəki söhbətimizə inşallah payan edəcək. Bir kəsə ki, İmam Hadi əleyhissalamdan nəql edilən Camiyyətül Kəbirə ziyarətnaməsini oxumaq qismət olub, yəqin ki, o nurlu kəlamlar onun qəlbində xoş bir iz bıraxıb. Təbii ki, onun o sözlər haqqında düşünmüşdürsə, təfəkkür etmişdirsə. Necə də olmasın, axı o ziyarətnaməni tilavət edən kəs Ali Muhammed əleyhissalamın məqamının bir qismini gözünün görməsindən əvvəl qəlbinin gözü ilə görər. Qəlb gözü çox vacibdir, çox önəmlidir. Onlar, Əhl-i Beyt əleyhissalam, Allahın qapısıdır, Allahın kəlamlarının xəzinəsidir, Allahın elminin məzhəridir. Onun subhanəhu və tealə vəhiylərinin müfəssirləridirlər. Ziyarət-i Camiyyətül Kəbirənin bir hissəsində deyilir. Zikriniz zikirlərdə, adlarınız adlarda, bədənləriniz bədənlərdədir. Ruhlarınız ruhlarda, nəfsləriniz nəfslərdə, əsərləriniz əsərlərdə, qəbirləriniz qəbirlərdədir. Ölüm Ali Muhammed əleyhissalamın həyatındandır. Muhammed və Ali Muhammed əleyhissalam Firon və Musadır. Bəli, çox çətin mənalı sözlərdir. Bu işin əhli olmayan, Ali Muhammedin elminin təmsilçisi olmayan bunu aça bilməz. Diqqət edin, adlarınız adlarda, nəfsləriniz nəfslərdə, qəbirləriniz qəbirlərdədir. Sözlərin dərin mənaları vardır. Muhammed və Ali Muhammed əleyhissalam necə Musa ilə Firon ola bilər? Əsərləriniz əsirlərdə, əsərlərdə, qəbirləriniz qəbirlərdə nə mənədir, nə deməkdir bunlar? Yəmanə əleyhissalam bunları çox gözəl izah edibdir və sanki gizli qapıdan bizləri işıqlı otağa salıb, başqa bir qapıdan aralayıb bizlər üçün. Çünki Əhl-i Beyt əleyhissalamın sözləri sirlər xəzinəsidir, açıldıqca açılır, qapı içində qapıdır. Yəmanə əleyhissalam bunları bizlərə açıqlayıb. Bu qapıları bizlər üçün açıb. İlahi elmin nurunun təcəllisini görmək üçün, haqqa şahid olmaq üçün. Xeyr ilə şərrin örnəyini verərək, nur ilə zülməti bildirərək, varlıq aləminin mənasını izah edərək. Diqqət edin, varlıq aləmindəki hər şeyin Muhammed və Ali Muhammed əleyhissalamın varlığına bağlı olmasını bildirərək.
Muhammed və Ali Muhammed əleyhissalamın məqamından dəryadan bir damla misali bizlərə izah eləyərək. Elə bir damla ki, bizlərin sirab olması, təşnəliyimizin keçməsi üçün ta axirətə qədər bəsimizdir. Çünki Allahın höccətləri bizlərə mərifəti tanıdar, elmi tanıdar, əxlaqı tanıdar və hamısından vacibi Allahı tanıdar. Çünki Allahın höccəti olmasaydı, nə Allahın elmini tanıyardıq, nə də yaradanın kimliyini bilərdik. Ona görədir ki, bu ziyarətnamədəki sözlərin izahına görə diqqət edin. Kimlərə itaət etməli olduğumuzu bilək, onların məqamından bir damlanı eşidək. Çünki nə qədər Allahın höccətlərinə itaət etsək, bir o qədər də Allaha ibadət etmiş olarıq. Allahın höccətinə ibadət etmədən, itaət etmədən edilən ibadət budur. Necə ki, İblis, lənətullah, Adəmə səcdə elə. Nəzər salaq Camiyyətül Kəbirə ziyarətnaməsindəki sözlərin mənaları. İmam Mehdi Əcəlləllahu Teala Fərəcəhu Şərifin vəsisi və elçisinin bildirdiyi açıqlamaya diqqət eləyək. Əmr sahibinin bildirdiyi mənaya diqqət eləyək. Salih Qul ilə kitabındadır bunun açıqlaması. Və bu kitabda çox önəmli və vacib açıqlamalar vardır. Eyni ilə Yəmanə ə.səlamın digər kitablarındadır. Salih Qul ilə kitabı Camiyyətül Kəbirə ziyarətnaməsindən bir hissə başlığı altındakı bölümdə Ali Muhammedin qaimi, Hidayət bayrağı və İmam Zaman Ağa Əcəlləllahu Teala Fərəcəhü Şərifin vəsisi Seyyid Əhməd Əl-Həsən Yəmanə ə.səlam buyurur. Zikriniz zikirlərdə, adlarınız adlarda, bədənləriniz bədənlərdə, ruhlarınız ruhlarda, nəfsləriniz nəfslərdə, əsərləriniz əsərlərdə, qəbirləriniz qəbirlərdədir. Ölüm Ali Muhammed əleyhissalamın həyatındandır. Muhammed və Ali Muhammed əleyhissalam Firon və Musadır. Bu sözləri dərk edirsinizmi? Hər kəs bunu başa düşməz. Allah sizlərə tövfiq versin. Muhammed və Ali Muhammed əleyhissalam ilə varlıq aləmindəki hər şey parıldayar. Xeyir onlarla parıldayar və onun ziddi, yəni şər də bu cür olar. Və ölüm ancaq qüdrət vasitəsilə olar və qüdrət də həyatdandır. Və hər bir həyat onların əleyhissalam həyatı ilə inşa edilər. Firon onlarla parıldayar, Musa onlarla parıldayar, Əzrail onlar vasitəsilə parıldayar. Artıq məsələ sizlərə aydın oldu. Yəmanə əleyhissalam bu mövzunun sonu olaraq bu məsələni bir az daha açır və buyurur. Bu cümlələrin mənası budur, hər bir şey siz əhl-i beytin vasitəsilə parıldayar. Siz Muhammed və Ali Muhammed əleyhissalam hər şeydəsiniz və siz hər şeysiniz. Yəni, ağa bildirmək istəyir ki, varlıq aləmi Allahın izni ilə Əhl-i Beyt əleyhissalam arasındadır. Onların varlığına bağlıdır. Bu ardıca buyurur və bu, ziyarətnamədəki cümlələrin bizə bildirdiyi məsələdir. Əssəlamu aleykum. Rəhmətullahi və bərəkətuhu. İnşallah Allah bizləri bu mülk, bu böyük məqam sahiblərinin addımladığı yoldan ayrı salmasın. Allah bizləri şeytan və şeytan sifətlərin şərrindən qorusun. Allah bizləri Ali Muhammedin yəmanisi olan Seyyid Əhməd Əl-Həsən Yəmani əleyhissalam və onun dalğalandırdığı hidayət bayrağından ayrı salmasın.
Allah bizləri ağamız, mövlamız İmam Mehdi sahibəz-zaman Əcəlallahu Teala fərəcəl-i şərifdən ayrı salmasın. Və inşallah Seyyid Əhməd Əl-Həsən Yəman Əl-Əsəlamın Hidayət bayrağı altında addımlayaraq İmam Zaman ağanın yavərlərindən, ənsarlarından olmağı qismət eləsin. Necə ki, vəsi olan İmam Əli Əl-Əsəlamı tabi olmadan Muhammed Aleyhisselam'a çatmağın mümkünsüz olduğu kimi, vəsi olan Əhməd Aleyhisselam'a tabi olmadan ağamız İmam Muhammed Mehdi Əcəlallahu Teala Fərəcəv Şərifin ənsarı yavəri olmaq da mümkün olmaz. İlahi bizlərə bu vilayət yolunun tozu olmaq məqamın qismət ilə, dünyamızı, ahirətimizi xeyri ilə. İlahi, ey duaları qəbul eləyən və ey günahları bağışlayan Rəbbim, günahlarımızı əff elə, etdiyimiz duaları Muhammed və Ali Muhammed əleyhissalam xatirinə qəbul elə. Aminə, ya Rəbbəl aləmin. Allahümme səllə alə Muhammed və Ali Muhammed, əl-əimmətə vəl-məhdiyin və səllim təslimən kəthirə.